Unutdum nə deyəcəyimi. Başlayaq. Salam müəllim. Salam. AP kimya nə üçündür? AP kimya xüsusilə kimya, biologiya və bu tipli təbiət elmləri sahələrində təhsil almaq istəyən tələbələr üçündür. AP kimya vasitəsilə tələbələr daha nüfuzlu ali təhsil müəssisələrində təhsillərini davam etdirə bilərlər. AP kimya bizə nə verir? AP kimya nəticəsi olan tələbələr daha nüfuzlu ali təhsil müəssisələrinə qəbul olmaqla yanaşı, orada həm də scholarship imkanları qazanırlar. Bundan əlavə olaraq AP kimya vermiş tələbələr kimya ilə bağlı təməl bilgilərə sahib olduqları üçün universitetdə daha az çətinlik çəkirlər və müəyyən bəsit kimya dərslərindən də azad olunurlar. Sizcə şagirdlər neçənci sinifdən AP kimyaya hazırlaşa bilərlər? AP kimyaya başlamaq əsasən 9 və 10-cu sinif şagirdləri üçün tövsiyə olunur. AP kimyaya hazırlaşan şagirdlərə tövsiyələriniz nələr olar? İlk tövsiyəm çox gec başlamamaqlarıdır. 9 və ya 10-cu siniflərdə artıq AP kimyaya başlamaqları tövsiyə olunur. Bundan əlavə olaraq tövsiyəm odur ki, heç bir zaman vaz keçməsinlər. AP kimya düşündüyünüzdən daha asandır. Bacara bilərsiniz.